Ermənistanın baş naziri Nikol Paşinyan bugün Zəngəzur vilayətinə səfəri zamanı Sisyan meydanında toplaşan erməni xalqına müraciət edib. Propres Sputnik Ermənistana istinadən xəbər verir ki, Paşinyan çıxışında bunları deyib. Hazırda Zəngəzur bölgəsində sərhədlərlə bağlı əhali arasında bir çox suallar yaranıb. Çoxları deyir ki, Zəngəzur Azərbaycana verilir və ya sərhədlər təhlükə altına alınır. Əslində isə hər şey əksinədir. Biz sərhəd ərazilərindəki hərbiçilərimizin sayını artırmaqla ölkəmizin təhlükəsizlik səviyyəsini artırırıq. O qanuna əsasən, məsələn, Xınzoresk və Tex kəndindən o tərəf Azərbaycandır. Paşinyan həmçinin kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının müharibənin gedişinə niyə müdaxilə etməməsi sualına cavab verərək müharibənin Ermənistanın qanuni sərhədlərindən kənarda baş verdiyini vurğulayıb.